Mədəni söhbətlərimizi davam etdiririk hər həftə olduğu kimi. Bu dəfə söhbətimizdə yer alacaq mövzuların böyük əksəriyyəti demək olar ki, yubileylərə həsr olunur. Birinci, biz başlayırıq Türkoloji Qurultayın 100 illik yubileyindən. Yəni, ümumiyyətlə, hər hansı bir qurultayın, tədbirin, belə möhtəşəm yubileyinin qeyd olunması mən eşitməmişdim. Ancaq Türkoloji Qurultay ilə bağlı bu mövzu dəfələrlə vurğulanıb. Məsələn, keçən il Qəbələ şəhərində 2025-ci ildə demək, Türk Dövlətləri Təşkilatının dövlət başçılarının 12-ci zirvə toplantısında bir birgə bəyannamə qəbul edildi və bu bəyannamədə Türkoloji Qurultayın 100 illik yubileyinin qeyd olunması barədə təkliflər irəli sürüldü. Görünür, bu təkliflər artıq yekdilliklə qəbul olunub və bu il biz həmin qurultayın 100 illiyini qeyd edəcəyik. Beləliklə, Türkoloji mövzu Azərbaycanda başlayır mədəni bir tədbirlə. 1926-cı il Bakısı çox böyük, dünya çapında, bəli, dünya çapında bir tədbirə, mədəniyyət hadisəsinə həsr olunur. Türkoloji Qurultay Bakıda keçirilir. Dünyanın dörd tərəfindən saysız qonaqlar gəlir Bakıya. Beləliklə, Türkologiya başlayır mədəni bir hadisə kimi. Azərbaycanda amma bu təkcə mədəni hadisə deyil. İndi isə siyasi məzmun. Həm də elmi məzmunu var. Yəni, birinci gündən də elə elmi məzmunu var idi. Çünki əgər xatırlayırsansa, bilməyənlər də bilsinlər ki, məhz bu qurultayda söhbət təkcə Türk birliyindən getmirdi, ortaq mədəniyyətimizdən getmirdi. Həm də ortaq bir türk dilinin yaradılması və eləcə də hər bir türk dilli xalqın öz dilinə münasibətinin dəyişməsi, daha diqqətli, daha sevgi ilə yanaşması, əlifba mövzusu gəlmişdi gündəmə və möhtəşəm bir hadisə idi əslində. Nəyə görə? Biz 100 il keçsə də biz onu unutmuruq. Çünki doğrudan da öz dövrünün, hələ bugünə kimi gəlib çatan nəticələrinlə çox belə seçilən bir hadisə idi Türkoloji Qurultay. Doğrudur, o qurultaydan az sonra qurultay iştirakçıları ciddi şəkildə repressiyaya məruz qaldılar. Bunun da səbəblərini artıq bir çoxları bilir. Çünki bu qədər aydının, bu qədər Türk-Turan sevdalısının bir araya toplaşması, onların özlərini bəyan etməsi əlbəttə ki, xoşa gəlməmişdi. Və onlarda bir təhlükə mənbəyi görmüşdülər. Eyni halda bildirirəm. Bu qurultayı sonralar bir, belə deyək də, edam kürsüsünə gedən yol elan etdilər. Çünki iştirakçıların əksəriyyəti sonra xəyanətdə, nə bilim, casusluqda, xarici ölkələrin maraqlarını güdməkdə ittiham olundular, divar dibinə düzüldülər. Ancaq gəlin boynumuzu alaq. Bu, Azərbaycan xalqının, Azərbaycan ölkəsinin ilk dünyaya açılışı idi. Niyə görə bunun əhəmiyyəti vardı? Aha, bunu da qeyd etmək lazımdır. Məsələn, ondadır ki, 1918-ci il qətliamı, Mart davası deyirdi qədim Bakılılar, bax bu hadisəyə, faciə. Orada qurbanlar siyahısında təkcə insanlar deyil, memarlıq abidələri də vardı. O cümlədən məşhur İsmailiyyə binası. Çünki hamı bilir ki, 1911-12-ci illərdə Bakıda möhtəşəm Cəmiyyət-i Xeyriyyə adlı bir cəmiyyət qurulmuşdu. Onun çox gözəl bir binası indiki İstiqlaliyyət küçəsində yerləşir. Bu binanı erməni cinayətkarları oda yaxmışdılar. Yəni, qurbanlarımız siyahısında həm də bu bina vardı. Birdən Səməndər quşu kimi 1926-cı ildə bu bina təmir olunur. Sözsüz ki, Nərimanovun göstərişi ilə və bu binada ilk tədbir keçirilir Türkoloji Qurultay. İndi siz təsəvvür edin ki, bunun həm də xronikası var. Yəni, bu təkcə Azərbaycanda türkologiyanın yeni bir siyasi dövrün başlanğıcı deyil. Bu, eyni halda ilk kinoxronikadır. Çünki tədbir çox əhəmiyyətli olduğuna görə lentə alınmışdı. Bizim üçün qonağımızın fikirləri daha önəmlidir. Ədəbiyyat, poeziya, Türkoloji Qurultay, yəni adında Turan kəlməsi olan bir insanın əlbəttə ki, Türkoloji Qurultay ilə bağlı deyəcəyi sözlər çox olacaq. Beləliklə, qonağımız görkəmli ədib Azər Turandır. Ədəbiyyat qəzetinin baş redaktoru, Azərbaycan
ədəbiyyat fədaisi neçə illərdir ki, bizim ədəbi prosesi yönləndirən bir insandır. Həm də tarixini çox qəşəng bilir bu ədəbi prosesin. Beləliklə biz 1926-cı ilə bir səyahət edirik. Bu səyahət üçün isə bizə bələdçi lazımdır. Bələdçi də kimdir? Azər Turan. Azər müəllim, xoş gəlmisiniz. Məncə adında, təxəllüsündə Turan adı olan bir şəxs, yəni Turan kəlməsi olan bir şəxs üçün əlbəttə ki, Türkiyoloji Qurultay doğma mövzu olmalıdır. Amma bu bir bədii yanaşmadır. Əslində isə doğrudan da siz bu sahənin nadir mütəxəssislərindən sayılırsınız. Türkiyoloji Qurultay barədə danışmaq artıq bizə ikinci dəfə də qismət olur sizlə bərabər. 20 il bundan qabaq Türkiyoloji Qurultayın 80 illik yubileyinin keçirilməsi barədə ölkə başçısı İlham Əliyevin də sərəncamı var idi o zaman. Biz də o vaxt 5 noyabr 2005-ci ildə çox operativ olaraq cənab prezident İlham Əliyev Türkiyoloji Qurultayın, birinci Türkiyoloji Qurultayın keçirilməsi ilə əlaqədar bir qərar vermişdi o vaxt. Düz 20 il öncə. Bəli, düz 20 il ötübdür. Yəni bu mövzu öz aktuallığını itirmir. Sərəncamın özünün bir əhəmiyyəti, yəni tarixi əhəmiyyəti həm də ondan ibarət idi ki, yəni bilavasitə ondan ibarət idi ki, Türkiyoloji Qurultay problemi, Türkiyoloji Qurultayın tarixi problemi, yəni onun varlığı ümumiyyətlə Azərbaycan ictimai fikrinə məhz o sərəncamdan sonra daxil oldu. Yəni o vaxta qədər Türkiyoloji Qurultay barədə demək olar ki, danışılmırdı. Ancaq mütəxəssislər, filoloqlar, alimlər bilirdi, önəm verirdilər. Amma yəni geniş şəkildə, yəni kütləvi şəkildə bu şeylər yox idi və Türkiyoloji Qurultay, Azərbaycanda Türkiyoloji Qurultayın keçirilməsi, Türkiyoloji Qurultayın hansı təfəkkür hadisəsi olması məsələnin sərəncamdan sonra yəni gündəliyə gəldi. Çoxsaylı türk xalqları var. Nə üçün məhz Bakıda keçirildi bu və nəticə etibarilə hansı töhfələri oldu bizim təfəkkürümüzə, elmi, belə ictimai, siyasi təfəkkürümüzə? Türkiyoloji Qurultayın müxtəlif aspektlərdən yanaşmaq olar. Dərindən analiz olunmalıdır, təhlil olunmalıdır. Adətən Türkiyoloji Qurultayın keçirilməsi və Bakıda keçirilməsi, əlifba məsələsi, əlifbanın dəyişilməsi məsələsinin ideya hardan gəlir? Bu sual var. Dövlətin başında SSR-nin başında Stalin dayanır. Erməni Levon Mirzoyan Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibidir. Mirzəcəfər Bağırov isə Fövqəladə Komissiyanın sədridir. Və Türkiyoloji Qurultay keçirildiyi günün, yəni tamamlandığı günün 3-4 gün sonra Türkiyoloji Qurultayda xarici nümayəndələrlə, Türkiyə nümayəndələri ilə onlarla yəni bir qonaq olaraq onlarla məşğul olan Əli Yusif repressiya olunur. Və bu ilk repressiya idi. 26-cı ildə Türkiyoloji Qurultaydan bir neçə gün sonra. Və çox istedadlı bizim Əli Yusif, Şuşa doğumlu Əli Yusif sürgün olunur Şimal Buzlu Okean tərəf. Sürgün müddəti qutarandan sonra onu Azərbaycana qayıtmalıdır, buraxmırlar. Təzədən onu sürgün edirlər Özbəkistana və orada həbsxanada onu güllələyirlər. Bir insanın taliyi Türkiyoloji Qurultayda gələn nümayəndə heyəti ilə necə ilgilənməsi, nə səbəbə ilgilənməsi sonucu yəni bu şəkildə qurtarır. Təsəvvür edin, Türkiyoloji Qurultayın keçirildiyi gündən 3-4 gün sonra baş verir bu. Yəni repressiyalar dərhal bu tədbiri müşayiət edir. Həmid bəy, indi deyirlər ki, bu məsələni o məsələyə qarışdırmaq lazım deyil, amma qarışdırmaq lazımdır. Bilavasitə dəxli var. Məsələn, mən sizə deyim, Türkiyoloji Qurultayda Qazaxıstan nümayəndə heyətinin çox görkəmli nümayəndəsi 37-ci ildə repressiya olunur Baytursun. Və Baytursuna irəli sürülən ittihamlardan biri oldu ki, sən Bakıda Türkiyoloji Qurultay günlərində Əli bəy Hüseynzadə və Fuad Köprülü ilə hansı mövzuda danışırdın? Yəni maddələrdən, yəni orada istinadda qaldırılan məsələ, hər biri nəzarət altında olublar. Təsəvvür edirsiniz və bunlar 37-ci ilə gedə bunların Türkiyoloji Qurultayda edam kürsüsünə gedən, belə deyək. Bax, bu unudulmamalıdır. Bu hadisənin mərkəzi Bakının seçilməsi nə üçün oldu? Yəni, niyə Bakını seçdilər? Bu artıq çox qlobal siyasi bir nüansdır. Bu artıq Stalinlə Atatürkün bir polemikasıdır. Və Bakının seçilməsi, bilmirəm, yəni bunu təhlil eləmək çox çətindir. Düzdür, Bartolt deyir ki, o vaxt elə Bartolta sual vermişlər ki, niyə Bakını seçdiniz? Deyir ki, Bakı universitet həyatının, intellektual həyatının parlalığı baxımından, əhəmiyyəti baxımından digər respublikalardan daha önəmlidir.
həm coğrafi baxımdan imkan verir, həm də universitet həyatı Bakıda çox diri halda qalır. Özü mən burada sizə diqqət edeyim ki, Vasili Bartol həmin konqresin, həmin tədbirin birinci Türkiyoloji Qurultayının iştirakçısı olub, fəal iştirakçısı olub, müəllifi olub, həm də İlk məruzənin müəllifi odur. İndi bu yaxınlarda görürsən müxtəlif yazılar təqdim edirlər bizim ədəbiyyat gəzisinə. Yəni Türkiyədə Türkiyoloji Qurultay haqqında yazma. Amma bəzən məqalələr göndərirlər ki, yəni Türkiyoloji Qurultay Ümumİttifaq Türkiyoloji Qurultayı idimi, beynəlxalq Türkiyoloji Qurultayı idimi? Yəni bunu artıq təhlil etmək vaxt çox keçib. Yəni bu bilavasitə beynəlxalq Türkiyoloji Qurultayıdır, dünya Türkiyoloji Qurultayıdır. Bütün türkoloqların, dünyanın bütün aparıcı türkoloqlarının diqqət mərkəzində olan və hamısı da dəvət olunub. Dəvət olunanlar, İlhamiyə xanım, dəvət olunanlar daxildə Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin nəzarəti ilə filankəs dəvətdən çıxarılsın, filankəs adları yazılmış siyahılar. Maraqlıdır, kimləri çıxardıblar? Məsələn, tutaq ki, mən sizə deyim, Tomseni çıxardıblar siyahıdan. Kimi? Qədim Ruhikanı, qədim Türk yazılarını deşifrə etmiş. Onu məsələn siyahıdan çıxarıblar. Dünya miqyasında Türkiyoloji Qurultayda iştirak edən 2 nəfər gündəlik yazıb. Biri Menzeldir, biri Əli bəy Şehinzadədir. Məsələn, Əli bəy, məsələn, Türkiyoloji Qurultayının stenoqramında bildirilir ki, çap olunan stenoqramda, deyilir ki, Bəkir Çobanzadə çıxış etdi. Amma Əli bəy Hüseynzadənin gündəliyində qeyd var ki, Bəkir Çobanzadə çıxış etdi və Wilhelm Thomsenin təbrik məktubunu oxudu. Yəni, siyahıdan çıxarılan adamlar da var, siyahıda olmayan adamlar da var. Bu, təkcə elmi, intellektual hadisə deyil. Bax, bayaq siz dediniz, bu intellektual bir hadisə kimi, həm də ideoloji hadisə idi. 100 ildən sonra artıq bəlkə də Türkiyoloji Qurultayının əsl mahiyyəti bax son günlərdə, yəni Azərbaycan prezidenti cənab İlham Əliyevin verdiyi sərəncam çərçivəsində artıq bu sırf Türkiyoloji Qurultayının 100 il əvvəl nəzərdə tutduğu, alt qatda saxladığı, yəni açıb ağartmaq mümkün olmadığı bir şeyi əyaniləşdirdi. Artıq Türk birliyi toplaşır, Türk birliyi dövlətləri toplaşır və Türk birliyi dövlətlərinin bir yerə gəlməsi 100 il bundan qabaq Türkiyoloji Qurultayının ideologiyasının uğurlu nəticəsidir. Bəli, Azər müəllim, bir daha vurğulanır. Adətən sual verirlər ki, Atatürk mi qalib gəldi, Stalin mi qalib gəldi? 100 ildən sonra bəli, Atatürk qalib gəldi. Bozulmuş düşmanlar gel gibi kaçar. Bozulmuş düşmanlar gel gibi kaçar. Yaşa Mustafa Kemal Paşa yaşa. Adın yazılacak mücevher taşa. Ölkə başçısının bu mövzuya bağlı ikinci sərəncamıdır və buradan belə bir nəticə çıxartmaq olar ki, artıq 100 ildir ki, Azərbaycan birinciliyi əldən vermir və bu mövzuya ev sahibliyi eləyir müəyyən mənada, dolayısıyla. Ümumiyyətlə, sahib çıxır bu mövzuya. Yəni, bunu deyə bilərik, iddialeyə bilərik hər halda. Ona görə də Bakıda keçirilməsi mövzusunun davamı olaraq demək istəyirəm ki, bu heç də təsadüf olmayıb. Həmən dövrdə doğrudan da Azərbaycanın intellektual həyatı, əgər baxsaq türkçülük nöqteyi nəzərindən, hansı simalar vermişdi həmən dövr Azərbaycan türkiyologiyasına, elminə? Ən maraqlı, həssas məqamlardan birini deyəcəm. Tutaq ki, Türkiyoloji Qurultay ərəfəsində Özbək əsilli, amma Azərbaycanda məşğul olan, türkiyologiyanın Azərbaycanda məşğul olan, Azərbaycanda türkiyologiyanın inkişafına xidmət göstərir. Eşir İlmi Akademiyasının Azərbaycan filialında çalışan və Divan-ı Lüğət-i Türki dünyada ilk dəfə Azərbaycan türkçəsinə çevirən Özbək əsilli Xalis Səid Xocayev Türkiyoloji Qurultayın aparıcı simalarından biridir, amma pərdə arxasında. Düz orada çıxış eləyir. Onun fəaliyyəti yazdığı kitabda da görünür. Yəni, yeni əlifba yollarında əski xatirə və duyğularım. O hansı ölkə, Krıma gedirlər, Bəkir Çobanzadə ilə görüşürlər, Krım ziyalılar, dilçilərlə görüşürlər, Türkistana gedirlər, onlarla görüşürlər. Mən demək istədiyim nədir? Bakı görün hansı statusdadır o dövrdə. Özbək əsilli Xalis Səid Xocayevin Bakı türkiyologiyasına aid olan kitabın ön sözünün müəllifi Bakı Dövlət Universitetinin professoru Ubaydulin. Tatar. Təsəvvür edirsiniz, Tatar da Bakıdadır, ən böyük alimi. Özbək də Bakıdadır. Yəni, onlar artıq Bakıda yaşayırlar. Türkiyologiya böyük bir elm sahəsidir. Yəni, bu, həm türk xalqlarının dilini, mədəniyyətini, ədəbiyyatını, psixologiyasını öyrənən bir sahə olmaqla yanaşı, əsas etibarilə
bu xalqların bir-birinə nə qədər yaxın, bir-birinə nə qədər uzaq olduğunu da göstərən bir elm sahəsidir. Bu mənada türkologiya fənni bugün Azərbaycan universitetlərində də tədris də olunur və bu fənn daxilində türk xalqlarının dilindəki eyniliklər, leksik tərkibindəki eyniliklər, cümlə quruluşundakı eyniliklər öyrənilir. Tədqiqatlara gəlincə qeyd edilmək lazımdır ki, bu istiqamətdə aparılan ən böyük işlər təxminən 11-ci əsrdən başlayır. 11-ci əsrdə hələ Mahmud Qaşqari türk xalqlarının lüğətini yazarkən onların etimologiyasını, o ifadələrin, adət-ənənələrin oxşarlığından bəhs etmişdi. Azərbaycanın türkologiya mərkəzi olmasının bir ifadəsi də 70-ci illərdə türkologiya, Sovetskaya türkologiya adlanırdı. O jurnalın məhz Bakıda çap olunması idi. O jurnalın redaktoru məşhur Azərbaycan dilçisi akademik Məhəmməd Ağa Şirəliyev idi. Ondan sonra türkologiya jurnalı artıq müstəqillik illərində türkologiya jurnalı kimi çap olunmağa başladı və orada dil və ədəbiyyat məsələləri, orfoqrafiya məsələləri, semantik məsələlər, türk xalqlarının adət-ənənələrinin oxşarlığı məsələləri həmən jurnalda işıqlandırılırdı və bu gün də o jurnal çap olunur. Ölkə başçılarının bir-birinə münasibəti bu xalqların da bir-birinə yaxınlaşmasının ən bariz göstəricisidir. Ölkə prezidenti İlham Əliyev dəfələrlə qeyd edir ki, bizim ölkəmiz, bizim xalqımız türk xalqının bir hissəsidir, türk millətiyik, bizim ailəmiz türk ailəsidir və bu artıq həmən xalqların da bir-birinə doğru can atmasına gətirib çıxarır. Azərbaycan böyük bir ölkədir. Burada Azərbaycan türkləri də yaşayır, burada başqa millətlərin də nümayəndələri yaşayır bir Azərbaycanlı kimi. Amma dilimiz eynidir, mədəniyyətimiz eynidir, adət-ənənələrimiz eynidir və bu istiqamətdə Azərbaycan böyük türk dünyasına doğru gedən çox rəngarəng, son dərəcə müxtəlif və son dərəcə eyniliklərlə dolu olan bir sərvətdir. Bütün bunlar həm də onun əyanı sübutudur ki, doğrudan da Azərbaycan türkologiyanın o dövrlərdə əsas mərkəzi olubdu. Amma bunun bədəlini də çox ağır bir bədəli oldu. Sonradan ciddi repressiyalar başladı və biz çox bilirsiniz, bu repressiyanın kökü biraz əvvələ gedir, çıxır. Yəni bunu Amma bu repressiyalarda əsas ittihamlardan biri də elə türk düşüncəsi idi. Bəli, 26-cı ilə qədər çox proseslər var. Məsələn, Mirzə Fətəli Axundov əlifba islahatını eləmək istəyir. Bizdə hamımız bilirik ki, bizim Mirzə Fətəli Axundov əlifba islahatı etmək istəyir. Yəni, eyni zamanda Rus missionerləri də o dövrdə əlifba islahatı etmək istəyirlər bizim üçün. İlminski Kiril əlifbasına keçirmək istəyir Rusiya müsəlmanların, türklərdən. İndi Qafqazın Şeyxülislamı Axund Əhməd Hüseynzadə, Əli bəy Hüseynzadənin babası. Onun da əlifba haqqında fikirləri var. O da deyir ki, mən deyir, baxmaq istəyirəm o əlifbada şəriətin, Quranın ziddinə nə var? Və çox maraqlı bir məqalə ilə çıxış edir. Deyir, bizim deyir, alimlərimizin, üləmalarımızın ən böyük səhvi ondan ibarətdir ki, şəklin dəyişməsi ilə, əlifbanın şəklinin dəyişməsi ilə deyirlər ki, Quran təğyir tapdı. Quran deyir, şəkil dəyişməklə, əlifba dəyişməklə təğyir tapmaz. Orada deyir, vaqe olan deyir, elmdir, onun mənasıdır. Azərbaycan müstəqilliyi yenidən bərpa olanda eyni təlatümləri, eyni fikir qarşıdurmalarını biz özümüz də yaşamışıq. Mirzə Davud Hüseynov, Orta Qafqasiya Federasiyasının Xalq Maliyyə Naziri idi. Onun çıxışına baxasınız Türkoloji Qurultayda. Yəni adam Turan coğrafiyasının ərazisini sayır və orada demir Azərbaycan deyir, türklər deyir, bu ərazilərə sahibdir. Yəni Bolşevik Mirzə Davud Hüseynov. Məsələn, Fuad Köprülü Türkoloji Qurultayda dedi, Novi Avropa otelində qalırdı, istirahət edirdi. Sonraki Göygöl. Hə, Azərbaycan Xaliçəyə ondan soruşur ki, sizin fikriniz nədir əlifba ilə bağlı? Deyir ki, çox maraqlı detaldır. Deyir, mən deyir, ümumiyyətlə yeni əlifbanın lehinəyəm. Amma mənim bu fikrim hökumətimizin fikri deyil. Hökumət hansı qərara gələcək, onu bilmirəm. Çox maraqlıdır. Amma buradan Bakıdan gedəndən sonra Fuad Köprülü Latın əlifbasının ziddinə kəskin bir məqalədə yazır. Amma Atatürk birbaşa Latın əlifbasına keçəndə artıq Fuad Köprülü Atatürkün hansı siyasəti gütdüyü, hansı siyasətə görə bu şeyi bu şəkildə davam etdirdiyi ayrıca bir məqalə həsr edilir. Çox diplomatik
davranıblar. Yəni buradakı Bizdən nümayəndələr başqa daha kimlər, hansı xalqlar Latın əlifbasını qəbul elədilər? Türkiyoloji qurultaydan sonra. Burada çox ciddi şeylərdən biri Qafqaz xalqları. Qafqaz xalqlarının içərisində türk olmayan xalqlar da var da. Bu Qafqazı təmsil edirdi bu Dağıstanı Qorxmazov. Çox görkəmli bir Dağıstanın görkəmli bir dövlət xadimi. O hətta digər xalqların da əlifbasının türk Latın əlifbasına keçməsinin tərəfdarı idi. Çox pantürkist bir təmayül olub orada. Yəni. Bəli, beləliklə 1926-cı il Türkiyoloji Qurultayının ilk nailiyyəti, çox vacib nailiyyəti əlifba islahatı ilə əlaqədardır. Elə ki, Qurultayın üzərində 2 il keçməmiş, biz görürük ki, Türkiyədə daxil bir çox türk cümhuriyyətlərində bax, Latın əlifbası gəlir gündəmə. Demək, bu qurultay təkcə söz qurultayı olmuyor. Əməl qurultayı olub, çox böyük bir mədəni islahatı həyata keçirir, əlifba islahatı. Siz təsəvvür edirsiniz. Təkcə əlifba deyildi də, ümumiyyətlə dilə sahib çıxmaq, dilin Türk xalqlarının etnoqrafiyası, orfoqrafiyası, elmi terminologiya, bu məsələlər Türkiyoloji Qurultayının... Bildiyimə görə 8 müddəa olub, bu mübahisəli məsələ, bu 8 müddəa ilə əlaqədar olaraq öz fikirlərini yürüdüblər. Türkiyoloji proses dünyada başlayır bu qurultaydan. Bugün bizdə türkçülük var, bəli. Ancaq türkiyologiya çox zəifdir. Türkiyologiya bugün dünyada zəifdir. Mən deyərdim ki, məsələn, hətta Sorbonnada, hətta məsələn, Stokholmda, Berlində, digər dünyanın vacib nöqtələrində, Sankt-Peterburq Şərqşünaslıq İnstitutunda belə artıq türkiyologiya kafedraları yoxdur və yaxud azdır. Türkiyoloji qurultay özü çox belə bir mistik bir ab-hava gətirir öz ətrafında. Bax, biz indi o qurultayın 100 illiyinin qeyd olunması ərəfəsində Azərbaycan dilinin önəmi bir daha dövlət səviyyəsində gündəmə gəldi. Ölkə başçısı bilirsiniz ki, Azərbaycan dilinin təmizliyi, qorunması, ona qayğı ilə yanaşmanın önəmini vurğuladı, xüsusilə vurğuladı. Cənab Prezidentin o mövqeyi ilə türkiyoloji kontekstdən yanaşmaq lazımdır. Nə üçün? Bilirsiniz, türk dillərinin, Azərbaycanda türk dillərinin etimoloji lüğəti yoxdur. Çap olunmayıb. Əslində bizim alimlərimiz bu işi çoxdan görməliydilər. Lap çoxdan görməli. Üzr istəyirəm. Siz bu alimlərdən dünyada Sovet Birliyinin, Sovetlərinin ən gözəl türk dillərinin etimoloji lüğətinin müəllifi Sevorkyandır, erməni. Amma Azərbaycan alimlərinin türk dillərinin etimoloji lüğəti yoxdur. Əgər bizdə türk dillərinin etimoloji lüğəti olsaydı, biz gəlmə sözlərə, obursu sözlərə o qədər də ehtiyac duymazdıq. Qədim türk sözlərindən götürüb, yəni Baraşıl Qukasyan da var idi, türkçü, çox böyük bir alim idi. Amma Acaryan Türkiyoloji Qurultayda çıxır, deyir ki, erməni dilinin böyük tərkibi, erməni lüğət tərkibi, böyük sözlər əksəriyyətidir, türk sözlərdir. Bəli. Acaryan Türkiyoloji Qurultayda bunu çıxır edib erməni. Bəli, o faktdır. Yəni türk ümumiyyətlə onların folklorunda, ümumiyyətlə dillərində çox türk sözləri var, türk adları var, hətta adlarından, soyadlarından da bəlli olur. Yəni bütövlükdə bu hadisənin önəmini biz vurğulamaq istədik və biz alimlərdən danışırıq. Doğrudan da alimlər, o dövrün alimləri çox fədakar olublar. Baxmayaraq ki, gözlərinin qarşısına almışdılar ki, onlar repressiyada oluna bilərlər və elə də oldu. Sonradan başlarına oyunlar gəldi, sürgünlərə getdilər, göndərildilər və s. 90% sürgün olundu, amma buna baxmayaraq onlar bu elmi araşdırmalarını, yəni dil uğrunda, ədəbiyyat uğrunda, bu milli düşüncə, təfəkkür, əlifba istiqamətində öz axtarışlarını davam etdirdilər və bu qurultayı da keçirdilər. Ona görə də bu qurultay çox tarixi bir hadisədir. Onun doğrudan da 100 illiyini təntənə ilə qeyd etmək lazımdır və mən çox istərdim ki, bizim gənclər, məktəblərdə bunun tarixi tədris olunsun, təkcə ali məktəblərdə yox, elə orta məktəbin yuxarı siniflərində də bu barədə yəni məlumatlar verilsin. Və mən çox istəyərdim ki, nəhayət ki, ikinci Türkiyoloji Qurultay, yaxud üçüncü, dördüncü, bax bu sıra açılsın, olacaqmı ikinci qurultay? Və adı da birinci qurultaydır, bu o deməkdir ki, növbəti qurultaylar da olmalıdır əslində. İkinci də olmalıdır, üçüncü də olmalıdır. İkinci Türkiyoloji Qurultay olacaq, mütləq təbii ki olacaq. Azərbaycan güclü bir dövlətdir, onun güclü bir xarici siyasəti var. Azərbaycanın ətrafında türk dövlətləri birləşib. Mən istəyərdim qısaca olaraq bu Əfsiləddin Xaqaninin 9 illik yubileyinin keçirilməsi ilə bağlı da siz bir neçə kəlmə deyəsiniz. Hər halda siz ölkədə baş belə deyək, Mədəniyyət, Ədəbiyyat qəzetinin baş redaktorusunuz. Əsas yəni gözlər sizə tikilibdir. Ədəbiyyat sahəsində
hansı demək layihələr olacaq, hansı işlər görüləcəkdir və bu yubiley ilə bağlı da sizin fikirləriniz? Sərəncamın sərlövhəsindəki ilk söz artıq bütün məsələləri həll edir. Böyük Azərbaycan şairi Əfsələddin Xaqaninin yubileyinin keçirilməsi ilə bağlı. Bu bizə su və hava kimi lazım olan bir. Bəli, burada Mədəniyyət Nazirliyi, Elm və Təhsil Nazirliyi, Akademiya və Mədəniyyət Nazirliyinə tapşırıldı. Mədəniyyət Nazirliyi, bəli, bunu Təhsil Nazirliyi də səhv eləmirəmsə var bu istiqamətdə. Yəni birgə artıq bəli, birgə tədbirlər planı hazırlayacaqlar, fəaliyyət planı hazırlayacaqlar və biz tezliklə biləcəyik ki, bu yubiley necə qeyd olunacaq. Verilən sərəncamlar, yəni Azərbaycanın daha dərin bir altyapıya sahib eləyir. Cümhuriyyət ili elan olunur. Bunlar hamısı Azərbaycanın daha müstəqil, daha möhkəm özüllər əsasında müstəqil olmasına təminat verən, istiqamət verən sərəncamlardır. Çox sağ olun maraqlı söhbətinizə görə Azər müəllim. Mən elə gəlir ki, verilişimizin vaxtı çox olsaydı, bu arada daha çox danışa bilərdiniz və mən təəssüf edirəm ki, danışmaq istədiklərinizi biz eşidə bilmədik. Amma bir halda ki, bu yubiley dövlət səviyyəsində, dövlət rəhbərimizin sərəncamı ilə qeyd olunacaqdır. Düşünürəm ki, sizi hələ çox dəvət eləyəcəklər verilişlərə. Yəni bu Türkiyə Qurultay mövzusunda Türkiyədə bir kitab nəşr olunacaq, yaxında mənim kitabım. Özbəkistanda da bir kitab. Yəni buna mən təşəbbüs eləməmişəm. Yəni o ölkələrdən təşəbbüs olub. Bəli, beləliklə Azərbaycan türkçülüyü türkologiyada keçidi, bacardı. Hər halda bizim Azər Turan kimi çox böyük alimimiz var. Mən sizə türkoloq deməkdə doğrudan da heç bir çətinlik çəkmirəm. Beləliklə, türkologiya yaşamalıdır. Birinci türkoloji qurultay, ikinci, üçüncü, dördüncü ilə əvəzlənməlidir.